Salam əziz izləyicilər, hər kəs xoş gördük. 14 may 2024-cü il gördüyünüz alaqara cinsindən olan yanı balalı mal satışa çıxıb. Mal sahim dediyinə görə ikinci qarına təzə doğub. Altındakı bala gördüyünüz kimi dişi baladır, alaqara cinsindəndir. Maşallah olsun, damazlığa yararlıdır. Ana da, bala da. Gün ərzində mal sahim dediyinə görə səhər axşam təmiz 20 litr gördüyünüz bu dügə süd verir. Mal sahibi deyir, kim istəsə gəlsin, səhər axşam saxsın, 20 litr südü təhvil verirəm. Qiymətin 3100 manata deyir, real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlayın.